Salam Ayusta, axşamınız xeyir. Axşamınız xeyir olsun dəyərli Maşallah, izləyicilərimiz. maşallah. Gördüyünüz kimi qardaş, bax ocaqda pişirik. Pomidor yumurtanın sezonu gəlib. Böyründə də buz, şirin sayın buzu. Bax, bəh, bəh, qardaş götür get. Görsən pomidor yumurtası, kənd yumurtası. Bax, kabablar yaxşı gəl. Quyruq sevənlər. Buna bax, qara quzunun quyruğuna. Yavulşka antrikot. Qardaş, bax bu kababları yeyən insan ömrü uzun olar. Yolunuzu gözləyirik. Özə göz hər gün burada kəsirəm. Rulet davam eləyir maşallah olsun. Burada da qarasının quyruğunda qovururam kartoşkası ilə. Çəkib göstərərik dostlar. Yemək istəyənləri yolunu gözləyirik. Samovar saylarda bizdən sizlər üçün hədiyyə. Təşəkkür edirəm. Bizim dəyərli aşpazlarımız da yeməkləri hazır eləyiblər. Çox əfsuslar olsun ki, yeməyin qoxusunu əziz tamaşaçılar siz hiss eləyə bilmirsiniz. Hər kəs dəvət edilən Beyləqan Aləvi restoranımıza gəlsinlər gözəl təamlardan, gözəl hər yerdə yeməklər var, amma qeyri-adi yeməkləri biz hazırlayırıq Natiq usta ilə. Bəli, inşallah bazar günü mən özüm şəxsən gələcəm Beyləqan Ailəvi İstirahət Mərkəzinə. Çünki bilirəm ki, oranın yeməkləri möhtəşəmdir və rəqibsizdir. İnşallah. Çox sağ olun. Siz də Evet, Sağ olun. Bəli. Buyursunlar gəlsinlər Beyləqan Aləvi restorana, bu gözəl məkana. Biz xidmətlərindəyik. Hər cür də yeməklərdən bizə sifariş edə bilərlər. Rezerv eləmək üçün də əvvəlcədən zəng vursunlar. 070 221 10 13 nömrəsindən əlaqə saxlasınlar. Bizə gələn nömrəni bir daha xatırladaq. 070 221 10 13 nömrəsindən əlaqə saxlasınlar. Gələn müştərilər bizə xidmətindəyik. Bəli, Gözəl inşallah. təamlardan buyursunlar. İnşallah. Bazar günü mən şəxsən özüm də Var oradayam. olasınız. Əziz tamaşaçılar, siz yeməkləri süfrəyə düzün. Mən də təşəkkürlərimi bildirim. Bizim dəyərli aşpazlarımız da yeməkləri hazır eləyiblər. Çox əfsuslar olsun ki, yeməyin qoxusunu əziz tamaşaçılar siz hiss eləyə bilmirsiniz. Hər kəs dəvət edilən Beyləqan Aləvi restoranımıza gəlsinlər gözəl təamlardan, gözəl hər yerdə yeməklər var, amma qeyri-adi yeməkləri biz hazırlayırıq Natiq usta ilə. Bəli, inşallah bazar günü mən özüm şəxsən gələcəm Beyləqan Ailəvi İstirahət Mərkəzinə. Çünki bilirəm ki, oranın yeməkləri möhtəşəmdir və rəqibsizdir. İnşallah. Çox sağ olun. Siz də Evet, Sağ olun. Bəli. Buyursunlar gəlsinlər Beyləqan Aləvi restorana, bu gözəl məkana. Biz xidmətlərindəyik. Hər cür də yeməklərdən bizə sifariş edə bilərlər. Rezerv eləmək üçün də əvvəlcədən zəng vursunlar. 070 221 10 13 nömrəsindən əlaqə saxlasınlar. Bizə gələn nömrəni bir daha xatırladaq. 070 221 10 13 nömrəsindən əlaqə saxlasınlar. Gələn müştərilər bizə xidmətindəyik. Bəli, Gözəl inşallah. təamlardan buyursunlar. İnşallah. Bazar günü mən şəxsən özüm də Var oradayam. olasınız. Əziz tamaşaçılar, siz yeməkləri süfrəyə düzün. Mən də təşəkkürlərimi bildirim.